Ümumdünya Səhiyyə Təşkilatının Cenevrədə yerləşən mənzil qərargahında dünyanın 100-ə yaxın ölkəsindən olan jurnalistlərin qatıldığı video konfrans keçirilib. Konfransda Azərbaycanı Real TV təmsil edib. Təşkilatın icraçı direktoru Michael Ryan eləcə də sədr Theodoros Adanom əməkdaşlarımızın sualını cavablandırıb. Təşkilatın icraçı direktoru Michael Ryan bildirib ki, Azərbaycanda koronavirusla bağlı rəqəmlər kifayət qədər aşağıdır. Bildirilib ki, dünya ölkələri üzrə yoluxmalar 80%-ə qədər artıb. Azərbaycandakı son rəqəmlər müsbət halın olduğunu göstərir. Azərbaycan ehtiyat tədbirlərini davam etdirməlidir. Əhali bu ehtiyat tədbirlərinə əməl etməlidir. Bu edilməsə, stabillik pozula bilər.